Hər vaxtınız xeyir, efirdə real vaxtı və real vaxtın bugünkü qonağı həmkarım Elçin Cəlilovdur. Xoş gəlmişsən Elçin bugün studiyamıza. Bugün biz bir sıra məsələlər ətrafında müzakirə aparacaq, ancaq ilk olaraq dünən baş vermiş qəmli bir hadisəni xatırlatmaq özümə borc bilirəm. Dünən Azərbaycan futbol ictimaiyyətinə ağır itki üz verdi. Uzun illər Azərbaycan futboluna xidmət etmiş və böyük uğurlar qazanmış məşqçi Böyük Hacıyev dünyasını dəyişdi. Və təbii ki, bu xəbər çoxlarını sarsıtdı, təkcə Böyük Hacıyevin yaxınlarını deyil və artıq bu günləri biz onun belə deyək, yoxluğunu hiss eləməyə başlamışıq, istər futbol ictimaiyyət üzvləri, istər jurnalistlər. Dünən açığı onun evinin qarşısından canlı bağlantı yaratmışdıq və orada öz fikirlərimi səsləndirmişdim Elçin, bilirsən ki, ondan bir yerdə çalışmışam uzun müddət. Və istəyərdim ilk olaraq elə sənin Böyük Hacıyevlə bağlı xatirələrvi, niyə bu xatirələrvi deyirəm? Çünki elə onun hər mətbuat konferansı bir olay idi, bir hadisə idi. İstəyirəm onunla bağlı birinci fikirlərimizi bildirək. Təşəkkür sizin verilişinizə də uğurlar arzulayıram, kanalın özünə də uğurlar arzulayıram. Dünənki o qəmli xəbər eşidiləndən sonra dərhal biz sosial şəbəkələrdə bu hadisəyə, bu xəbərə reaksiyalarla tanış olanda görürdük ki, bir növ bütün futbolu izləyən insanlar, ümumiyyətlə bu hadisədən xəbər olan hər kəs, ən çox da media nümayəndələri, idman mediasının nümayəndələri, hərənin öz bu şəxs haqqında öz fikri var idi və ürək dolusu ilə heç bir obraza salınmadan öz fikirlərini ifadə edirlər onun haqqında. Çünki Böyük Hacıyev mənfisi ilə, müsbəti ilə orijinal bir tip idi. Əvvəl onun məşqçi kimi qeyd edək ki, Azərbaycan futbolunun, klub futbolunun ən böyük uğuru onun adıyla bağlıdır. Neftçi tarixdə ilk dəfə Azərbaycan adına Avropa Liqasının qrup mərhələsində yüksələndə həmin komandanın baş məşqçisi Böyük müəllim idi. Ondan başqa onun mətbuatla ünsiyyəti və o ünsiyyətdəki intellektçalarları, həm özünün şəxsi olaraq orijinal tipi, yəni nə var idisə belə deyək də onun dilində idi. Yəni o da onu sevdirən bir əsas detallardan biri idi və olduğu kimi göründü. Mən dünən onun haqqında fikrimdə belə bir qeyd eləmişdim ki, öz hansısa bir rolunu oynamadı, sırf özünü oynayan bir şəxs oldu. Allah rəhmət eləsin. Problem nədə idi desin? Problem ondadır ki, o uğuru qazandıqdan sonra bu baş məşqçi düzdür, sonra Neftçiyə qayıtdı, amma uzun müddət, yəni işsiz qaldı və sonda məşqçilər komitəsinin üzvü oldu. Amma gəl yəni real baxaq ki, Azərbaycanın yəni nəzərə alsaq ki, dünya futbolunda və Avropa futbolunda nəzərə çarpacaq uğurlar yoxdur. Bu uğuru qazanmış baş məşqçi hər halda meydanda daha faydalı ola bilərdi. Və indi həmişə bu itki ilə qarşılaşanda mən şəxsən elə düşünürəm ki, bu məşqçilərə yəni sağlığında bunlardan istifadə etmək lazımdır. Yəni futbolun real tərəfində istifadə etmək lazımdır, nəzəri tərəfində deyil. Amma Böyük Hacıyevin biz Neftçidəki uğurlarından sonra belə deyək, yaşıl meydanlarda bir görmədiyi bir faydasını. Onun həm də Neftçinin həmin vaxt rəhbərliyi onun arxasında qaldı, ona inandı. Sona qədər yəni uğursuzluq olanda da düşünmədilər ki, o bizə lazım deyil. Sona qədər onun yanında oldular, onun qərarlarını dəstəklədilər. Bu da böyük bir amildir. Hal-hazırda da Azərbaycan futbolunda ən böyük uğurunu qazanan Qarabağında məhz rəhbərliyin belə bir yanaşması böyük rol oynamışdı ki, baş məşqçinin tez-tez dəyişməyi üstünlük saymırlar. Bu detal əsas vurğulayardım, bu prosesdə əsas rol oynadı. Ondan sonra ümumiyyətlə Böyük Hacıyevin həm də yaş ötmüşdü, necə deyirlər, futbolda artıq, nəyək Azərbaycan, bütün dünyada həm məşqçilər artıq cavanlaşma gedir. Yəni, uğur qazanan məşqçilər 15-20 il, 30 il əvvələ baxanda indi, belə deyək, 35-40-45 yaş arasındadır o. Yəni, yaş cavanlaşıb məşqçilər arasında və klublar da artıq cavan məşqçilərə üstünlük verirlər. Amma doğru qeyd edirsiniz ki, lazım idi onun təcrübəsindən. Çünki o həm müasir futbolu izləyirdi, mənim özüm şahidiyəm ki, yəni, bir-bir izləyirdi bütün oyunları, bütün böyük klubları. Həm də Sovet məktəbinin təcrübəsi vardı onda. Bu miksi özünü yaxşı ifadə elədiyinə görə onun Böyük Hacıyevdən bir məşqçi olaraq o miksdən istifadə eləmək olardı. Yəni, müasirliklə ənənənin qarışığından müəyyən bir fikir istehsalı vardı. Onda onu öyrənmək olardı. Məncə, məşqçilər komitəsində funksionallıq elə bir dərəcədə deyildi ki, onu öyrənə bilsinlər. Sadəcə bir ad olaraq orada var idi və indiki davam eləyən o məşqçilər komitəsində digər adlar ki var, elə götürə bir Ağa Səlim Mircavadov. İllərdir ki, o da sanki üstündən xətt çəkilib, Vaqif Sadıqovu götürək. Yəni belə.
Milli komanda ilə bağlı, ümumiyyətlə klublarla bağlı o insanın və digər yerli məşqçilərin həmişə bir fikri olub ki, öz məşqçilərimizə üstünlük verək, onların xidmətindən yararlanaq. Uzun illər milli komandada legioner məşqçi bu havası işi var idi. Berti Fox, ondan əvvəlki Yacinəbilər, sonra Prasineçki, indi Qurban Qurbanov. Və Qurban Qurbanov da bu belə deyək, vəzifəyə gəlmək üçün artıq Qarabağı Çempionlar Liqasının qrupuna kimi aparmalı oldu. Və yalnız bundan sonra belə-belə etimad göstərildi. Və bu günləri də belə deyək, Böyük Ağaziyev gördü. İndi bu milli komandaya yəni, keçid edək, Qurban Qurbanovun bu postdakı yeri təzədir. Yəni, deyək ki, hələ bunu müzakirə etmək, uğurlardan və yaxud uğursuzluqlardan danışmaq tezdir. İlk təlim məşq toplanışı oldu, bu ikincidir. Dəyərləndirmələr necə, nə istiqamətdə ola bilər? İlk təlim məşq toplanışını biz də yəni, deyək, Türkiyənin Antalya şəhərində oldu və mən də orada idim. O sadəcə seleksiya xarakterli bir toplanış idi. Yəni, tam, çünki klublar da orada idi və belə deyək ki, Qurban Qurbanov Qarabağın bəş məşqçisi kimi bir-bir klubların yoxlama oyunlarına gedirdi orada, izləyirdi və bir növ həmin o izləmələr də əsas yığmadakı Qurbanovun işi. Ayrı-ayrılıqda isə orada əsas işi oldu ki, millinin heyətini açıqladı və həmin heyətdə start heyətini müəyyənləşdirib Moldovaya qarşı yoxlama oyunu oynadılar. Mən hesab edirəm ki, bəli, qeyd elədiyin kimi Böyəğa müəllimin o fikri ki, var idi, yerli məşqçilərə üstünlük vermək lazımdır. Dünyada futbol baxımından ikinci, üçüncü sort ölkələrdə bəli o yanaşma aktualdır. Çünki əcnəbi məşqçi bir ölkə üçün o ölkədə futbol marketingi yüksək səviyyədədirsə lazım olur. Çünki əcnəbi məşqçi həm məşqçi kimi... Ki, bizdə elə deyil. Təbii ki, yəni əcnəbi məşqçi həm də bir ad deməkdir. O ad özü böyük bir reklam deməkdir. Yəni, böyük bir industriyanın olduğu yerdə əcnəbi məşqçiyə ehtiyac duyular. Ona görə də Böyəğa müəllimin o fikri həqiqətə uyğun idi ki, çünki ikinci, üçüncü dərəcəli ölkələr yerli mütəxəssislərə, iddialı yerli mütəxəssislərə üstünlük verməlidir. Çünki bu, belə deyək ki, Lord ilə ifadə eləsək, həm böyük mali itkisi olmayacaq, həm də yerli mütəxəssis yerli futbolu, yerli psixologiyanı və digər lazımi detalları təbii ki, daha yaxşı bildiyinə görə daha yaxşı faydalı ola bilər. Və son illərdəki tək Qurbanov yox, Qurbanov irəldə o cığırı açmaqla, deyək ki, Samir Abbasov hazırda Sumqayıtın baş məkçisi, Samir Əliyev Sabahilin baş məkçisi, elə götürək sənə çalışdığın vaxtda Neftçinin Böyəğa müəllim köməkçisi olmuş, Tərlan Əhmədov. Yəni, belə adlar var ki, gənc məkçi kimi öz adlarını artıq belə deyək ki, elitaya qaldırmaq üzrədilər və görsənir ki, o yanaşma əslində bu il yox, əslində bir neçə il əvvəldən tətbiq eləməli idilər. Heçin, dedin təlim məşq toplanışında olmusan və oradakı təbii ki, abu havanı görmüsən, eləcə də Prasineçkin işlədiyi dövrdə milli komandanın yanında olmusan, fərqlər, yəni nə hiss olunur, nə dəyişiklik olunur, dəyişiklik hiss olunur, yəni müsbətə doğru təbii ki. Mən Bert Fox'un dönəmindən sonra Prasineçki dönəmini bəyənmişdim, çünki Prasineçki yaxından maraqlanırdı. Yəni, komandaların oyununa gedirdi, oyunçularımızı çalışırdı ki, milliyə dəvət olunan oyuncularda narazılıqlar çox olmasın. Məzuniyyətləri uzun olmurdu. Uzun, belə isal. Yəni, həm də medianın fikrinə önəm verirdi, çalışırdı ki, önəm versin, dinləyirdi, ictimai fikri dinləyirdi. Bert Fox kimi, yəni, ümumiyyətlə eqoist bir tip deyildi. Vardı onun da öz kaprizləri ki, son bir ildə artıq qabarıq bir üzə verməyə başladı müəyyən səbəblərdən. Fərq budur ki, Qurban Qurbanov həm ictimaiyyət onu sevir, çünki qeyd elədik, yəni Çempionlar Liqası kimi bizə yaxın illərdə yuxu kimi gələn bir hadisəni reallığa çevirmiş bir komandan baş məhsidir, sevilib artıq bu insan. Həm də onun futbolçularla ünsiyyəti yaxşıdır, bu industriyanı yaxşı bilir, bu cəmiyyəni yaxşı bilir, hörməti var. Anlaşma yaxşıdır, tək ki bu anlaşmanın məhsulu olan nəticələr də yaxşı olsun. Mən inanıram ki, yaxşı olmalıdır. Çünki Moldova ilə oyuna qədər ki, o müşahidələr ki var idi, o ümumiyyətlə o start heyətinin açılanına qədər o proseslər ki var idi, elə ciddi bir narazılıqlar falan yox idi. Çox lokal, hansısa bir subyektiv qeydlər var idi. Bunlar da təbii ki, həmişə olub və olacaq. Amma üçün bir məsələ də var ki, yəni, bu həna o hənadan da deyil. Yəni, Qarabağın Çempionlar Liqasındakı uğuru artıq insanların Qurban Qurbanov şəxsiyyətinə qarşı qoyduğu tələbi, o tələbin səviyyəsini o səviyyəyə qaldırıb ki, bugün, məsəl üçün, milli komandada olmasına baxmayaraq, insanların o gözləntisi yenə maksimaldır. Düzdür, realist insanlar milli komandanın potensialını bilir, futbolçuların potensialını bilir.
və buna görə tələb qoyulmalıdır. Amma bu reallığı əks etdirir. Reallığı odur ki, Qurban Qurbanovun işlədiyi yerdə artıq böyük uğurlar gözlənir. Çox maraqlı detala toxunun əslində. Bəli, klubla yığma tamamilə ayrı anlayışlardır və şəraitlərdir. Klubda sən istədiyin əcnəbi futbolçunu, istənilən keyfiyyətdə olan futbolçunu transfer edə bilirsən. Bu imkanlar geniş, büdcən genişdirsə, sənin o qədər də imkanın var deməkdir. Amma yığma elə deyil. Amma Qurban Qurbanov konfransda, təqdimat konfransında bildirdi ki, bizə faydalı olacaqsa hər hansı bir əcnəbi, yəni Azərbaycandan kənarda olan bir futbolçunu milliləşdirə bilərik. Yəni, belə bir qapı açıqdır. Amma bunun üçün, ümumiyyətlə, birisi illər lazım olacaq əslində. Çox böyük illər lazım olacaq ki, yeni nəsil gəlsin. Özü də qeyd eləmişdi ki, ta masajistinə qədər, həkiminə qədər, idman həkiminə qədər islahatlar lazımdır. Və bu islahatlar gedir bildiyim. Gedir, proses gedir, amma bilirsiniz, prosesə maneələr də kifayət qədər çoxdur. Çünki vaxtı ikən bu camiyəyə, bu futbol camiyəsinə futbola aidiyyatı olmayan belə deyək ki, məmurlar, kadrlar çox doluşub. Onları təmizləmək ən az 1-2 il vaxt aparacaq. Əgər o proses indidən sürətlə başlayıbsa. Yəni, o qədər vaxtımız varmı? Çünki biz... Yox, çünki Millətlər Liqasında cəmi 5 ay qalıb və Azərbaycanın Avropa Çempiyatına vəsiqə qazanması üçün ən böyük ümidi Millətlər Liqasıdır. Ki, yəni, bundan sonra mən inanmıram, hansısa bir imkan olar ki, yaxın 5-10 ildə ki, Azərbaycan... real imkan. Real imkan olsun ki, Azərbaycan Avropa və yox, Dünya Çempiyatına vəsiqə qazansın. Ona görə də mən hesab edirəm ki, nə olacaqsa, indi artıq psixoloji cəhətdən buna tam hazır olmaq lazımdır. Çox həssas bir dönəmdir. Yəni. Amma mən onun tərəfdarı deyiləm ki, Qurban Qurbanov... Mütləq onun, burada nəticə verməlidir. Burada nəticə verməlidir və bizim ona yanaşmamız sırf onun buradan qazanacağı nəticədən asılı olmalıdır. Yox, çünki qeyd elədiyimiz kimi bu böyük bir prosesdir və həm də onu o vəzifəyə təyin eləyəndə AFFA rəhbəri də bildirdi ki, 6 il ən azı biz ona vaxt verəcəyik. Bu da o deməkdir ki, yəni kifayət qədər vaxt verilib ki, islahatlar da geçsin, yeni nəsil yaradılsın, ümumiyyətlə bu camiyədə futbol mühiti yaradılsın. Elçin, bu ay FIFA reyting cədvəlini açıqladı və 200-dən çox komandanın yer aldığı reytingdə ən böyük gerilmə, antirekord Azərbaycana məxsusda 8 pillə gerilmə. Düzdür, bu müddətdə Azərbaycan yığması oyun keçirməyib, amma istənilən halda bu gerilmədir. Gerilmədir və düzdür, reyting əslində ciddi bir göstərici deyil. Amma bugün biz, məsələndən ibarətdir, martın 27-sində Maradan stadionunda da Makedoniya yığılması ilə qarşılaşacaq. Düzdür, bizim Millətlər Kubokundakı rəqiblərimizə BAB rəqibdən söhbət gedir. Amma bu yoxlama görüşü ilə, yəni millinin potensialını bilə biləcəyimi, həmin Millətlər Liqasındakı uğurlu yaxud uğursuz çıxışını sığortalayırmı bu tip yoxlama oyunları? Moldova ilə oyuna qədər ki, cəlb olunanlar ki, vardı. Biz həmin o futbolçuların hazırlıq və uyğunlaşma dərəcəsini müşahidə edə bildik ilkin baxışda. Artıq Makedoniya, qeyd elədiyin kimi, Millətlər Liqasında bizə düşəcək rəqiblərin yəni, oxşarıdır. Yəni, güc baxımından, futbol tərzi baxımından oxşarıdır deyə. Mən hesab edirəm ki, artıq bu dəfə daha ciddi baxışa ehtiyac olacaq və daha ciddi nəticələr də biz çıxara bilərik. Çünki, məsəl üçün, Cavid Hüseynov Qəbələdən artıq dəvət olunmadı bu dəfə. Baxmayaraq ki, Moldova ilə oyuna dəvət olunmuşdu və start heyətində də onun adı vardı. Bu da o deməkdir ki, artıq hər gün, hər həftə futbolçunun hazırlıq səviyyəsi asılıdır ki, onun milliyə dəvət olunmasından. Cavid Hüseynov o dönəmdən bu yana, bu bir ay yarım ərzində çıxdığı oyunlarda yaxşı göstərməyib deyə özünü. Mən tək Cavid Hüseynovun timsalında göstərmək istəyirəm bunu ki, kim hazırdırsa çağırılır, kim hazır deyilsə çağırılmır. Bundan sonra məğlubiyyət olacaqsa, biz hansısa digər detallarda bunu axtarmayacaq. Məsəl üçün, əvvəllər qeyd edirdi ki, Bert Fox tutalım, start heyəti yaxşı qurmadı. Yəni, egoya daha çox üstünlük verdi. Və yaxud deyək, Prasneçki 2-3 futbolcu adı çəkə bilərdi ki, yaxşı olardı ki, onları dəvət eləsin. Amma Qurbanovda bu fərq yoxdur. Yəni, bu narazılıq yoxdur Qurbanov haqqında. O, hazır olan hamını dəvət eləyib. Və hamıya da şans məyələ biləm ki, veriləcək. Artıq bundan sonra nəticələr o deməkdir ki, bizim qabımızda nə varsa, futbolçuların imkanı nəyə çatırsa, nəticələrimizdə bax, həmin onu ifadə edəcək. Digər məsələ, Qarabağ uzun müddətdir ki, bilirsən ki, eyni sistemlə, eyni sxemlə və eyni oyun fəlsəfəsi ilə oynayır. Və buna da xeyli vaxt lazım oldu. Bilirsən ki, 6 ildən sonra komanda çempion oldu, ondan sonra da öz oyun üslubunu inkişaf elətdirdi. Yəni, ciddi bir dəyişiklik baş vermədi. Həmin oyun üslubunu milli komandaya köçürərsək, məsələn, fərz edək, biz onu əlbəttə mütəxəssislər yaxşı bilər, uğur qazanmaq olar. Amma bunun köçürülməsi üçün vaxt. Yəni, bu qədər vaxtımız varmı? Əslində, Qurbanova həvəl olunub ki, baş məhçi kimi, millinin baş məhçi kimi həvəl olunub ki, bütün aşağı yaş qrupu millilərinə də mütəxəssisləri, baş məhçiləri özü təyin eləsin.
və sistemi də özləri müəyyənləşdirsin. Hı-hı. Onlar da açıqladılar ki, bəli, Qarabağın oynadığı, üstünlük verdiyi üslub ki var, futbol dəsti xətti ki var, milli də ona adaptasiya olunacaq. Hı-hı. Və bu, təbii ki, belə də olmalıdır, çünki illərlə sınaqdan keçmiş, sınanılmış bir tərzdir və uğur qazanmış, effekt vermiş bir tərzdir və Azərbaycan futboluna, futbolçusuna doğma tərzdir, yəni yad olmayan bir tərzdir. Ona görə də mən hesab edirəm ki, məsəl üçün, Bert Fox'un dönəmində biz Alman futbolu modelinə keçmişdiksə bütün yaş qrupları üzrə, tutalım, elə bir modelə keçəndə, bizə yad olan modelə keçəndə buna, bəli, 6, 7 və 10 il lazım ola bilər. Amma indiki bizim hazır ki, bu dönəmdə qeyd olunan sistemə keçsək, mən inanıram ki, bu doğru tətbiq olunsa və hamı bir belə deyək ki, ələ oynasa, 2-3 il bəs eləyər ki, Azərbaycan artıq ciddi futbol komandası kimi qəbul olunsun. Çünki mən hesab edirəm ki, Qəbələ vaxtıykən Bakı, dağılsa da Bakı komandası xeyli istedad bəxş eləyib, Xəzərlənkəranın özünün elə digər bir neçə komanda var ki, o komandalar elə Neftçini götürək, Qəbələni qeyd elədik. Onlar kifayət qədər öz akademiyalarına müasir standartlara cavab verən, yəni atletik keyfiyyətlər olan futbolçular, idmançılar yetişdiriblər. Bundan sonra artıq onları, o futbolçuları nizamlayıb sistemə salmaq lazımdır. Elçin, hazır ki, heyət təcrübləndirirmi? Yəni, hər hansı üzvü ilə? Yox, tamamilə heç bir deyək ki, təcrüb yoxdur burada. Deyək, Ramil Şeydayevlə Mahir U21, yəni 20 yaşlılar yığmasına Rəşad Sadıqovlar dəvət edib. Oradan boşalan hücum xəttimiz əvəzinə çox qeyd olunmuşdu Moldova ilə oyundan qabaq ki, Amil Yunanov dəvət olunsun. Qurbanov da həmin o ictimaiyyətin, mətbuatın o fikrini nəzərə alaraq bu dəfə əsas yığmaya Amil Yunanov da dəvət elədi və yəni görəcəyik artıq, yəni buraxsa start heyətdə və yaxud da ki, sonradan oyuna daxil olunsa bilinəcək onun onun da səviyyəsi. Təbii ki, bir oyundan bilinmir, amma ümumiyyətlə, yəni məsələ budur ki, dəvət olunub. Başqa müdafiə xəttinə biz fikir veririk, demək olar ki, üzdə olan bütün futbolçular dəvət olunub. Maraqlı burada Şəhriyar Rəhimovdur Kəpəzdən, ilk dəfə dəvət olunurlar. Tural Axundovdur Sumqayıtdan. Onlar da təbii ki, öz komandalarında belə deyək ki, aparıcı üzvlərdir, gözə gəlimli futbol nümayiş etdiriblər deyəndə. Tural artıq penaltidən qol vurur, pas verir, qol ötürməsi verir, ona görə də onu dəvət ediblər. Orta xəttdən demək olar ki, Rəşad Eyibovun dəvəti maraqlıdır. Yəni, digər tərəfdən baxanda seçim də o qədər böyükdür, deyir ki. Təbii ki. Demək, buradakı siyahıda adlarını çəkəcəyimiz futbolçulara uzaq başı 2-3 nəfərə əlavə eləmək olar ki, yəni üzdə, o da sualla. Bəli, üzdə bu insanlardır. Demək olar ki, dəvət olunması bütün adlar dəvət olunub. İndi görək, biz Makedoniyaya qarşı, burada Belarusiyaya qarşı, Bakıda və Antalya'da Makedoniyaya qarşı görək nə göstərəcək komandamız. Elçin, digər tərəfdən milli komandanın səviyyəsi əlbəttə ki, klubların səviyyəsindən paralel, həmişə yox, bir çox hallarda paralel gedir. Yəni, bu günləri baxırıq ki, milli komandanın əsası bir komanda üzərində qurulmayıb. Demək olar, bir çox komandanın üzvləri var. Yəni, bu o deməkdir ki, çempionatın səviyyəsi qalxdıqca milli komandanın oyuna təsir göstərəcək bu. Hal-hazırda çempionatın səviyyəsi, əlbəttə ki, dediyin kimi dağılan klublardan sonra o deyil. Yəni, bunu etiraf eləmək lazım ki, o deyil. Təbii ki, 3 il əvvəlki kimi bəli, deyil. Bəli, və bu ayda Klublar Komitəsinin iclası keçirildi və bu iclas da artıq çoxdandan gözlənilirdi bu qurumun belə deyək, faydaları haqqında, bu qurumun fəaliyyəti haqqında. İctimaiyyət mənə elə gəlir ki, yetərincə məlumatlı deyil. Ona görə ki, bu qurum AFFA-nın ideyasıdır. Yəni, komitə, ümumiyyətlə komitələr adlı bütün qurumlar ki, var, tanım ki, media komitə komitəsi. Komitə adında nə varsa. Var, komitə adından sonra qoşulan o komitə sözü nə varsa, amısı AFFA-nın və AFFA-nın baş katibi daha doğrusu, İlxan Məmmədovun ideyasıdır. Bunun təbliğatı zəifdir. Yəni, mətbuatda, ictimaiyyət arasında təbliğatı zəifdir. Yəni, funksionallığı nədən ibarətdir? Demək olar ki, mediadan, idman mediasından və idman ictimaiyyətindən başqa heç kəs bilmir. Peşəkar futbol liqası var ki, Azərbaycan çempionatını, divizyonun təşkilatı işlərindən məşğul olan və buna məsuliyyət daşıyan bir qurumdur. Klublar Komitəsi də artıq 3 ildir, yoxsa 4 ildir səfərimizə yaradılıb və sanki bu quruma bir alternativ kimi görünür. Yəni, bu fikri inkar eləsələr də, təqzib eləsələr də belə görünür. Ancaq indiyə kimi maraqlı təkliflər olub əslində, tövsiyələr olub. Çünki zaten də təklif və tövsiyədən əlavə izlədici, tətbiq edici, yəni, ondan yuxarı bir funksionallığı da yoxdur onların, belə bir mexanizm də yoxdur o qurumun. Hazır, o son iclasında yeni sədr təyin olundu, seçildi daha doğrusu. Kamran Quliyev, Sumqayıtın prezidenti idi. Hal-hazırda Neftçinin prezidenti. Hal-hazırda da bir ay əvvəl təyin olundu Neftçinin prezidenti. O, bundan əvvəl də bir dəfə Klublar Komitəsinin prezidenti olub və mən deyərdim ki, indiyə qədər ki, Klublar Komitəsinin prezidentləri arasında maraqlı ideyaları olan tək şəxsdir yəni.
İndi bundan sonra hələ baxacağıq, görək nə olur. Çünki hələ real bir təkliflər, sədr kimi özünü hələ göstərməyib yeniliklə. Amma bundan əvvəl xeyli maraqlı fikirlər bildirmişdi. Amma absurd odadır ki, o fikirlərin heç biri yenə də gerçəkləşdirilmədi. Yəni, digər sədrlər kimi, Klublar Komitəsinin ümumiyyətlə indiyə qədərki dövründə olan bütün ideyalar kimi, onun da ideyaları elə sadəcə səsləndi, yazıldı o haqda, danışıldı, amma reallığa çevrilmədi. Yəni, bu tip danışıqlar, reallığa çevrilməyən işlər, yəni, bu komitəni əslində affa nüfuzdan salmırmı? Yəni, bu bir komitənin fəaliyyətsizliyi? Əlbəttə nüfuzdan salacaq. Çünki tək bu komitə deyil, digər komitələr də var ki, yəni, əslində geniş mövzudur bu. Onların da funksionallığı, mexanizmi, əslində nə üçün yaradılıb, nə faydası olacaq deyə suallara cavabı yoxdur. İllərlə fəaliyyət gözləyir. Məsələn, Məşqçilər Komitəsi. Yəni, bu Məşqçilər Komitəsi olaraq onlar nə edirlər? Məşqçilər Komitəsi sanki işsiz məşqçilərin toplandığı yer kimi də. Lap kobud ifadə eləsək, yəni, cızığı çıxmaması üçün bir yerə toplanmış, avtoriteti, nüfuzu olan şəxsləri bir yerə toplayıblar ki, yəni, bizim yanımızda olun, əlavə bir rıçaqlar falanlar yaradılmasın. Və onlar da uzaq neytrallaşdırılmış başı neytrallaşdırılmış kimi görsənir. Elə bir şeydir. Yəni, onların o şəxslərin şəxsiyyətindən... Hərsənd Böyəqaziyev danışırdı. Danışırdı, bəli. Tək də o danışırdı. Orada Ağasəlim müəllim var, Vaqif müəllim var. Onlar kifayət qədər hörmət olunası şəxslərdir. Biz demirik ki, əslində, onlar susublar. Sadəcə mexanizm elədi ki, onlar nə danışsınlar, danışılacaq şeylər də yəni gedəcək havaya, heç bir şey reallaşdırılmayacaq deyə mexanizm olmadığına görə məcburdurlar ki, sadəcə danışsınlar. Necə ki, indi bundan əvvəl qeyd elədiyimiz Klublar Komitəsi, necə ki, vaxtı ikən mənim üzv olduğum, idarə heyətində üzv olduğum Media Komitəsi, yəni komitə var, amma mexanizm nədir, nədən ibarətdir, nə edəcəyik, ortalığa real məhsuluna qoyacaq, mexanizmi yoxdur. Sadəcə adlar var ki, belə bir dəvdəbə üçün sanki adlar var ki, belə qurumlar var. Əslində, bu komitələrdən də biz istər üzvləri, istər rəhbərliyi, istər yəni, cavabdeh şəxsləri çağıracaq studiyamıza qonaq olaraq və onlar öz mövqələrini bildirəcəklər, burada heç bir problem yoxdur. Tək yəni, bu ideyadan, vərəqlər üzərindən və nizamnamədən irəli geçsin. Ona görə ki, yenə deyirəm, ictimaiyyət həqiqətən bu komitələrin bir çoxunun fəaliyyətindən məncə xəbərsizdir, amma xəbərsizliyin əsas səbəbi təbliğatsızlıq deyil, fəaliyyətsizlikdir. Çünki bu komitələr yetərincə təbliğ olunur. Bəli. Təbliğ olunur. Amma ən yaxşı təbliğat iş özüdür. Yəni, iş görürsən və səni görürlər. Əslində, bəli. Yəni, bu olmadığı üçün bu günləri əslində doğrudan da görürük ki, bəli, məsələn, qurum olaraq AFFA böyük işlər əslində, görür. Əslində, AFFA abbreviatura olaraq açacaq Azərbaycan Futbol Federasiyaları Asosiasiyasıdır. Yəni, bu qurumun fəaliyyətinin faydalılıq dərəcəsi həmin o komitələrin fəaliyyətindən çox asılıdır. Bəli. Yəni, sistem belədir ki, assosiasiyada sistem belədir ki, yaradılan komitələr ayrı-ayrılıqda işi aparmalıdır. Real işi aparmalıdır və söz təsir edici qüvvəsi olmalıdır. Və ortaya bir affa çıxmalıdır. Bəli, bunların ayrı-ayrılıqda işinin nəticəsində ortalığa siz dediyiniz kimi affa çıxmalıdır. Amma təəssüf ki, elə dondurulmuş bir sistem halına gətirilib ki, yəni ayrı-ayrılıq fərdlər, məsəl üçün, çıxır sözünü deyir. İctimaiyyətdə mahiyyəti izah eləməyə çalışır. Amma bu deyilir, interşum yoxdur. Yəni, deyilir, bitir. İctimai fikir formalaşdırmır, təzyiq halını almır, müntəzəmlik halını almır. Məsəl üçün, mənim təmsil olunduğum media komitəsi ideya olaraq çox gözəl idi. İlkin olaraq dəstəklədik, iştirak elədik, seçildik, idarə heyəti formalaşdırıldı, əsasnamə mexanizm yaradıldı, amma işləklilik olmadı. Bir ildən sonra artıq mən məcbur oldum ki, istifa verim. Ha, istifa verəndən sonra... Çünki mif dağıldı. Təbii ki, istifa verdiyim bir müddət danışıldı, hay-küy oldu, amma yenə də susturuldu. Yəni, susturuldu deyəndə ki, susqunluq yarandı. İndi də AFFA-nın ayın 7-sində, martın 7-sində illik hesaba seçki konfransında sadəcə deyildi ki, icraiyyə komitəsi, yəni AFFA-nın idarə edici orqanına aid olan, əsas söz sahibi olan icraiyyə komitəsi belə qərara gəlib ki, digər komitələr kimi media komitəsində saxlansın. Amma hələ də məlum deyil ki, necə saxlanılacaq, harada saxlanılacaq və yeni dəyişiklik istəyirlər, amma dəyişikliklər nədən ibarətdir? Heç bir fikir yoxdur, heç bir təklif, görüş yoxdur. Ümid edirik ki, elçin, bu məsələlər yəni, gündəyədə saxlanmayacaq, irəli gedəcək. Çünki saxlanmaq həm də yerində saymaqdır, yaxud bir addım irəli, iki addım geri getməkdir. Ümid edirik ki, bu məsələlər gələcəkdə yəni, dəftər vərəq üzərindən, nizamnamə üzərindən artıq real işə çevriləcək. Gələcək verilişlərimizdə biz bu mövzuları ayrı-ayrılıqda müzakirə edəcəyik, geniş ətraflı müzakirə edəcəyik və təbii ki, əgər mövzu olaraq komitələri seçərsək, onda AFFA-dan da mövqə istəyəcəyik və mütləq mövqələrini bildirəcəklər və ümid edirik ki, onların da bildirəcəkləri mövqə artıq real işə çevriləcək. Real vaxta baxırdıq. Bugünkü qonağımız Futbol Press az saytının baş redaktoru Elçin Cəllov idi həmkarım. Onunla
belə deyək, mövsümü açıq elan elədik. Amma gələcək verilişlərimizdə sizi, bizi, hamımızı maraqlandıran real məsələləri gündəmə gətirəcəyik. Hələlik.